insana imkan vermirlər başını qaldırsın. Yuxusuz olursan, fiziki olaraq yorğun olursan, psixoloji olaraq yormağa çalışırlar. Fiziki, psixoloji olaraq insanı sındırmağa çalışırlar, dəyişdirməyə çalışırlar. Bir xüsusi təyinatlı yetişir öldürmək üçün. Yəni o ölüm maşınıdır. Planlarımızı artıq bitirmişdik, hər bir şeyi planlamışdıq. O aktiv, belə deyək, əməliyyata başladıq. Əslində, həmən gecə çox sakit bir gecə idi. Sadəcə düşmənin itlərinin bir səsi gəlirdi ön xəttə, amma belə dəhşət bir səssizlik var idi. Mən ehtiyatda polkovnik leytenant Əliyev Nizami Eldaroğlu. 1980-ci ilin fevralın 10-da Gürcüstan Respublikası Tiflis şəhərində anadan olmuşam. Amma uşaqlığım Gəncə şəhərində keçib, Gəncə şəhərində oxumuşam. Orta məktəbə 1986-cı ildə Gəncə şəhər 2 nömrəli məktəbdə təhsilə başlamışam. 108-ci sinifə qədər Əhməd Cavad adında 2 nömrəli məktəbdə təhsilimi davam elətdirmişəm. Uşaqlıqda həmişə arzum hərbiçi olmaq olub. Hətta tək hərbiçi yox, elə bir uşaqlıqdan bir yaranan bir arzudur. Xüsusi təyinatlı olmaq istəmişəm. Bəlkə o vaxtı həmən uşaqlığıma Birinci Qarabağ müharibəsi necə deyim, ərəfəsinə düşdüyü üçünmü və o vaxt uşaqlıqda daha çox bu müharibə filmlərinə baxdığım üçün, döyüş filmlərinə baxdığım üçün elə uşaqlıqdan arzum hərbiçi olmaq və xüsusi təyinatlı olmaq. Əslində aləm mən tam artıq belə deyək 7-ci, 8-ci sinifə çatanda qərar verdim ki, yəni 100% hərbiçi olacağam və xüsusi təyinatlı olacağam. Aləm biraz qarşı çıxdı əslində. Yəni niyə qarşı çıxdı? Dedi çətindir və s. Hərbiçi olmaq çətindir, hərbiçi həyatı çətindir. Əslində bizim ailəmizdə yəni heç kim hərbiçi olmayıb. Demək olar ki, birinci hərbiçi mənəm. Birinci, hətta belə deyək də, kiçik ailəmizdə yox, elə geniş nəslimizdə belə deyək ki, demək olar ki, hərbiçi mənəm. Düzdür, babam ikinci Dünya müharibəsində iştirak eləyib, orada yaralanıb, belə deyək. Amma kadr hərbiçi, yəni birinci mənəm. Ona görə də atam biraz, anam qarşı çıxmayıb. Yəni mənə izah eləməyə çalışıblar ki, bəs hərbiçi çətindir, dediyim kimi həyatı çətindir, amma mən yenə də qərarımdan dönməmişəm. Çünki mən həyatımda həmişə, belə deyək, öz bildiyim doğrular var və o doğrular əsasında hərəkət eləməyə çalışmışam. Elə kiçiklikdən də xarakterim belə olub. Yəni əgər qabağıma məqsəd qoymuşamsa, qarşıma məqsəd qoymuşamsa və həqiqətən də o məqsədə çatmağa çalışıramsa, deməli o məqsəd doğrultusunda hərəkət edirəm. Belə deyək, hərbi yolunda yəqin ki, elə oradan başlayıb, oradan qərar vermişəm və o məqsəd doğrultusunda hərəkət eləməyə çalışmışam. 8-ci sinifdə artıq 8-ci sinifi bitirdikdən sonra Cəmişdin Naxçıvanski adına liseyə sənədlərimizi vermişdim. Yəni ailəm, atam vermişdi. İmtahana qatıldım, fiziki hazırlıqdan imtahan və belə deyək, digər fənlərdən imtahana qatıldım. Həmin imtahanları uğurla verdim. Fiziki hazırlıq zatən uşaqlıqdan idmanla məşğul olmuşam, boksla da məşğul olmuşam, cüdo ilə də məşğul olmuşam. Yəni uşaqlığım idmanla keçib, dərəcələrim var idi, yarışlara qatılırdım, Gəncə birinciliklərim var idi, həm boksda var idi, həm cüdoda var idi, ondan sonra beynəlxalq turnirlər var idi, cüdodan qatılırdım. Yəni, belə deyək, hər zaman idmanla bərabər yaşayırdım. Ona görə idmanda heç bir zaman problemim olmayıb. Elə imtahana qatıldım, imtahanları uğurla verdim. Artıq 1994-cü ildən etibarən, yəni 9-cu sinifdən, hətta 8-ci sinifdən etibarən başladım Cəmşid Naxçıvanski adında liseydə oxumağa. Təhsilim yaxşı keçirdi. Düzdür, o vaxtı bir çətin idi. Birinci Qarabağ müharibəsi yeni bitmişdi. Bildiyiniz kimi ölkədəki vəziyyət çox çətin idi. Yəni hər bir şey indiki kimi rahat deyildi. Yəni o vaxtı çətin günlər var idi.
həm iqtisadi cəhətdən, amma təhsilim yaxşı idi. Yəni günlərim çətin keçsə də ailədən uzaq olduğum üçün birinci əlbəttə ki çətinliklər çəkirdim, amma bir iki ay keçəndən sonra artıq o çətinliklərin üstəsindən gəldim və birinci kursa belə deyək başladım. Birinci kursu oxuduğum zaman, artıq ortalarına çatdığım zaman o vaxtları Türkiyə Respublikasına yəni təhsilində seçilənlər Türkiyə Respublikasına göndərilirdi. Bəlli bir sayı var idi. Göndərilib orada təhsillərini davam elətdirirdi. Mən də dediyim kimi, yəni qabağıma məqsəd qoyduğum zaman o məqsədə çatmağa çalışıram. Qabağıma məqsəd qoydum ki, bəs mən Türkiyədə oxumaq istəyirəm. Həm də belə deyək, mənim üçün ayrıca bir təcrübə idi. Həm maraq idi xarici ölkədə oxumaq, vətəndən uzaqda oxumaq. Yəni belə şeyləri sevirəm. Yəni gəzməyi, xarici ölkələrdə olmağı sevən insanam. Ona görə mənim üçün bir maraq yarandı. 1995-ci ildən etibarən İstanbul şəhəri Kuleli Hərbi Liseyinə daxil oldum və orada oxumağa başladım. Liseyi 1995-ci ildən etibarən düz 99-cu ilə kimi orada təhsilimi davam elətdirdim. İstanbul şəhərində çox sevdiyim bir şəhərdir, çox gözəl bir liseydi. Yəni düz İstanbul Boğazının kənarındaydı, yeri də gözəl idi, liseyin özü də gözəl idi, tarixi bir məktəb idi. 1845-ci ildə qurulmuşdu həmən liseyi. Yəni binaları da tarix, təhsili çox güclü bir təhsili var idi, xarici dil və digər təhsil. Yəni dünyada sayılıb seçilən liseylərdən biri idi. Yəni hərbi liseylərdən və belə deyək ki, mülki liseylərin arasında da sayılıb seçilən, həm təhsilinə görə, həm gözəlliyinə görə seçilən liseylərdən biri idi. Oranı 4 il müddətində oxudum. Hazırlıq sinifi idi, sonra 1-ci, 2-ci, 3-cü kursuydu və 1999-cu ildə həmən liseyi uğurla bitirdim. 99-cu ildən etibarən artıq Ankara şəhəri Quru Qoşunlar Hərbi Məktəbinə daxil oldum və orada təhsilimi davam elətdirməyə başladım. 99-cu ildən 2004-cü ilə qədər təhsilimi orada davam etdirdim. Çox gözəl günlər, çox gözəl dostluqlar. Ümumiyyətlə Türkiyədə həm bizə qarşı, millətimizə qarşı, yəni necə Ulu Öndərimiz dediyi kimi, yəni iki dövlət bir milləti həqiqətən də bizə qarşı münasibətdə yadlıq hiss eləmədim. Halbuki mənlə həm liseydə, həm hərbi məktəbdə çox millətli məktəbləri idi, liseyləri idi. Yəni bir çox ölkədən Koreyadan belə, yəni Koreyaya qədər çox ölkədən həmən məktəbdə kursantlar oxuyurdu. Türkmənistan, Qırğızstan, Qazaxıstan, Albaniya, Koreya, sonra Bosniyadan var idi. Yəni bir çox ölkələr, Gürcüstandan var idi. Amma bizə qarşı münasibət hər zaman doğma olub. Çox gözəl dostluqlar orada quruldu. Hələ də davam elətdirirəm. Həmən o necə deyim, tələbə yoldaşlarımızla. Onlar da hal-hazırda Türkiyədə bəziləri zabitdir, bəziləri artıq təqaüdə çıxıb. Yəni hələ də dostluqlarımız davam edir. 2004-cü ildə hərbi məktəbi bitirdim, uğurla təhsilimi orada bitirdim. 2004-cü ildə sualtı dalğıc kurslarına qatıldım. Hərbi məktəbdən sonra avtomatik olaraq sualtı dalğıc kursunu bitirdik. Komando kursuna qatıldıq Türkiyədə Isparta şəhərində. Eyirdir şəhərində komando kurslarına qatıldıq. 3 ay müddətində orada komando kursunu keçdik. Çox belə deyək, o məqsədə çatmaq üçün, xüsusi təyinatlı olmaq üçün belə deyək, pillə-pillə bərkiyirdim demək olar ki, yetişirdim yavaş-yavaş və komando kursu, dalğıc kursundan sonra komando kursunu bitirdim. Komando kursunu belə deyək, çox uğurla bitirdim. Yəni ümumiyyətlə hərbi məktəbdən qatılan bəlkə də səhv yadımda deyilsə 250-yə yaxın zabit qatılmışdıq. İlk onluqda bitirdim həmən kursu. Diplomumuzda da, sertifikatımızda da yazır. Yəni həmən bitirmə dərəcəsi. Komando kursunu bitirəndən sonra təkrar qayıtdıq İstanbul şəhərinə. İstanbul şəhərində ixtisas məktəbini piyada üzrə, motatıcı üzrə ixtisas məktəbinə daxil oldum, ixtisas məktəbini bitirdim və 95-ci ildən
1995-ci ildən tərk elədiyim vətənimizi 2005-ci il aprel ayında artıq qayıtdım. Yəni Azərbaycana qayıtdım, vətənimizə qayıtdım və burada artıq xidmətə yavaş-yavaş başladım. Təlim-tədris mərkəzində birinci növbədə bir neçə ay təlim-tədris mərkəzində bir kurs şəklində keçdik. Həmin təlim-tədris mərkəzini. Həmin təlim-tədris mərkəzindəykən xüsusi təyinatlı qüvvələrdən seçim gəlmişdi. Yəni seçməyə gəlmişdilər. Mən də ki, təbii ki, arzum uydu. Uşaqlıqdan dərhal başvurdum, istədim istəklə. Qeydiyyatı aldılar. Düzdür, mən həmin o bura qayıdandan sonra avqust ayından etibarən, yəni 25-ci avqust ayından etibarən təyinatımı Naxçıvan Muxtar Respublikasına aldım. Bir zabit kimi, leytinant kimi. Orada bir müddət hərbi hissədə xidmət elədim, ensaliyyə hərbi hissədə xidmət elədim. Yəni qısa bir vaxt, haradasa 2-3 ay orada belə deyək, ensaliyyə hərbi hissədə gənc əskərlərin taburunda xidmət elədim. Ondan sonra haradasa oktyabr ayından etibarən artıq cəbhə bölgəsinə, yəni ön xəttə təyinat aldım və ön xəttə xidmət eləməyə başladım ermənilərlə üz-üzə. Xidmətim çox gözəl idi, yəni komandanlıq, komandirlər xidmətimi çox bəyənirdilər. Yəni sayılıb seçilən zabitlərdən biri idim. Amma arzum yenə də ürəyimdə xüsusi təyinatlı olmaq idi. Yəni xüsusi təyinatlı olmaq idi, onunla yaşayırdım, onunla səhər dururdum, onunla gecələr yatırdım. 2006-cı ilin may ayında bizim komandanlığa, yəni Naxçıvanda komandanlığa məktub gəldi xüsusi təyinatlı qüvvələrdən və məni xüsusi təyinatlı qüvvələr kursuna çağırdılar. Artıq dediyim kimi may ayında 2006-cı ilin may ayından etibarən xüsusi təyinatlı qüvvələr kursuna qatıldım. Xüsusi təyinatlı qüvvələr kursu 6 ay və ondan daha çox idi, yəni davam edirdi. Xüsusi təyinatlı qüvvələr həqiqətən də yəni adı üstündə olduğu kimi xüsusi təyinatlı qüvvələr kursudur. Yəni çox çətin bir kursdur. Amma bilirsiniz, insan necə deyim, əgər məqsəd qoyubsa, insan hər bir şeyə nail ola bilir. Yəni insan üçün imkansız deyə bir şey yoxdur. Yəni mən şəxsən özüm üçün də belə deyə həmişə mənim bir devizim olub. Yəni insan istəyəndən sonra hər bir şey bacara bilər. Hətta xüsusi təyinatlı qüvvələrin bir devizi var. Çətini bacarırıq, yəni çətini bacarırıq, üstəsindən gəlirik. Amma imkansız vaxt alır. Yəni imkansız deyə bir şey yoxdur. Sadəcə vaxt alır. Bu kurs da eyni. Yəni insanın içində iradəsi, arzusu olandan sonra o kursu başlamaq və bitirmək çox asandır. Sadəcə psixoloji olaraq hazır olmaq lazımdır. Fiziki olaraq güclü olmaq lazımdır. Mənəvi, dediyim kimi, mənəvi və psixoloji olaraq güclü olmaq lazımdır. Zaten necə deyim, xüsusi təyinatlının ən böyük xüsusiyyətlərindən biri, yəni onu xüsusi təyinatlı edən xüsusiyyətlərindən biri iradəsidir və mənəvi psixoloji vəziyyətinin yüksək səviyyədə olmasıdır. Yəni düzdür, fiziki hazırlıq, savad, bilik öz yerindədir. Amma birinci növbədə onun mənəvi, psixoloji vəziyyətinin çox güclü səviyyədə olması və iradəsinin çox güclü səviyyədə olması. Çünki fiziki olaraq sən bitə bilərsən, çətin bir şəraitə düşə bilərsən. Sənin əgər iradən güclüdürsə, sən o fiziki vəziyyətin üstəsindən də gələrsən, sənin əgər mənəvi, psixoloji vəziyyətin güclüdürsə, sənin iradəni heç nə sarsa bilməz. Kurs da eyni qaydada, yəni kursun müxtəlif səviyyələri var, mərhələləri var həmən kursun. İndi çox açıqlamaq istəmirəm, çünki bəzi məsələlər məxvi də aydın məsələdir. Amma ümumi olaraq demək istəyirəm, yəni birinci mərhələlər əlbəttə ki, seçim mərhələsidir. Yəni fiziki, psixoloji olaraq insanı, necə deyim, sındırmağa çalışırlar, dəyişdirməyə çalışırlar ki, birinci növbədə psixoloji olaraq dediyim kimi iradəsi zəif olan insanlar ələkdən dərhal keçsin, yəni tökülsünlər, səpələnsinlər və belə deyək, qabında nəsə olan insanlar qalsın, güclü insanlar qalsın ən azından. Ona görə ilk 2 həftə, 3 həftə
hansı ki çox adamın bildiyi cəhənnəm həftələri keçirilir. O cəhənnəm həftələrdə ondan ibarətdir ki, dediyim kimi, insana imkan vermirlər başını qaldırsın, yuxusuz olursan, fiziki olaraq yorğun olursan, psixoloji olaraq yormağa çalışırlar, müxtəlif çətin vəziyyətlərə salırlar. Dediyim kimi, əsas insan, məsəl üçün, nə vaxt istirahat edir, yuxuda istirahat edir. İmkan vermirlər ki, yuxuda istirahat eləyəsən. İmkan vermirlər ki, fiziki olaraq istirahat eləyəsən. Yəni, hər cür şəraitə, vəziyyətə salmağa çalışırlar və hazır olmayan insanlar təbii ki, o həftələrdə daha çox tökülür, daha çox çıxır. Biz xüsusi təyinatlı qüvvələri 150-dən 200-ə yaxın, belə deyək, hətta bəlkə də səhv eləmirəmsə, uzun zaman keçdi, bəlkə də ondan da daha çox müdavimlə, kursantla başladıq. 9 nəfər həmən kursu bitirdik. Kursu birinci mən bitirdim, birinciliklə bitirdim kursu. Yəni, o qədər saydan görün nə qədər adam qaldı yəni. Ən sonda cəmi 9 nəfər adam qalmışdı kursu bitirən adamlar. Yəni, çox çətin, dediyim kimi, kursdur. Fiziki olaraq artıq bitirəndə insan özünə nətər deyim. Yəni, hər cəhətdən artıq güvənməyə başlayır, etibar edirsən. Yəni, sən o çətin şəraitləri orada yaşadıqca nə edirsən, özünə artıq güvən qazanır. Yəni, insan bir döyüşdür, özünə güvən. Çünki o şəraitlərdə, o şəraitlərə sən düşdükcə artıq və o şəraitlərdən, çətin şəraitlərdən çıxandan sonra sən artıq o şəraitlərə düşəndə, gələcəkdə və döyüşdə, təlimlərdə sən artıq bilirsən ki, bu şəraitlərdə də, yəni bu şəraitlərdən ya çətin vəziyyətdə düşmüsən, çıxmısan, ya da ki, bu şəraitə yaxın vəziyyətlərə düşmüsən, çıxmısan, ona görə də insanlarda bir, yəni insanın özündə özünə bir etibar yaranır. Yəni xarakterinə, gücünə və s. bir etibar yaranır. Düzdür, hər bir, yəni heç bir təlim real döyüş şəraiti ilə bərabər tutula bilməz. Yəni, ən yüngül döyüş belə ən çətin təlimlə bərabər tutula bilməz. Amma bizim hər zaman həm bizim komandanlığın, xüsusi təyinatlı qüvvələr komandanlığın, bizim komandirlərin və biz komandir özümüz olduğumuz zaman şəxsiyyətimizə maksimum dərəcədə çətin şərait yaratmağa çalışmışıq ki, ən azından mümkün qədər sabah döyüş şəraitinə bir yaxın vəziyyət yaransın. Təyinatlı qüvvələrdə qrup komandirin mavini kimi xidmətə başladım. Qrup komandirin mavini kimi xidmətə davam elətdirdim bir müddət. Xidmətimdə fərqləndiyim üçün komandanlıq bunu qiymətləndirdi və artıq xüsusi təyinatlı qüvvələr kursunda antiterror qrupunda qrup komandirin mavini kimi xidmətimə davam elətdirdim. Xidmətimi həmən qruplarda İmanov Samit, bizim milli qəhrəman İmanov Samitlə bir yerdə idik. O, digər qrupda qrup komandiri mavini idi. Mən də cəmi 2 dənə qrup idi. Mən də bu biri qrupda qrup komandirin mavini idim. Əslində, İmanov Samitlə biz ilk tanışlığımız kurs, mən xüsusi təyinatlı qüvvələr kursunda olarkən baş verdi. Həmən xüsusi təyinatlı qüvvələr kursunda olanda artıq axırıncı mərhələsində kursun belə bir mərhələ başlayır, sorğulama mərhələsi. Yəni, belə deyək, elə bir ki, düşmən gerisində düşmənə əsir düşürsən və o düşmən qrupu səni əsir tutur, səni sorğulamağa başlayır, sənən informasiya almağa çalışır, müxtəlif, belə deyək, vəziyyətlərə salırlar. Müxtəlif çətinliklər, indi onu açıqlamaq istəmirəm, amma müxtəlif çətinliklər yaradılır. Samitlə də orada biz tanış olduq əslində. O həmən Samitin qrupu həmən düşmən qrupunun rolundaydı və orada tanış olduq. Xidmətə başlayandan sonra isə daha yaxından
belə deyək, dostlaşdıq, artıq bir yerdə xidmət edirdik. Samitlə bir evdə qalırdıq, ikimiz də subaydıq o zamanlar, ailə qurmamışdıq. Bir evdə qaldığımız üçün də demək olar ki, Samitlə həm xidmət zamanı, həm xidmətdən sonra da bərabər idik. Yəni, həm gəzməyə, əylənməyə bir yerdə çıxırdıq. Hətta bəziləri deyirdi, bizi görəndə bir neçə dəfə də olub, elə bilirdilər ki, biz qohumuq, qardaşıq deyirdi, siz hər zaman bir yerdəsiniz. Yəni, bir-birinizdən ayrılmırsınız, çox yaxınsınız. Yəni, çox yaxın olmağımızdan qaynaqlanırdı. Samidin xasiyyəti çox gözəl idi. Samid həqiqətən də çox gözəl insan idi. Həm xidmətində çox, necə deyim, həm tələbkar, həm soyuqqanlı. Yəni, bir çox xüsusiyyətləri var idi Samidin. Necə deyim, sanki biz dost olsaq belə, amma Samiddən mən həqiqətən də insan deyir, hər zaman nəsə öyrənməyə çalışmalıdır. Mən də kənar insanlardan bəzi yaxşı xüsusiyyətlərini hər zaman öyrənməyə çalışırdım. Samidin də bir çox dediyim kimi xüsusiyyəti var idi. Həm xidmətində tələbkar idi, xidmətində çox dəqiq idi. Soyuqqanlı idi, olaylara çox belə rahat yanaşırdı. Yəni, bəzi kritik vəziyyətlərdə baxırdın ki, o həmən olaya belə çox rahat yanaşır və o problemi rahat çözür. Kurs bitirmənin xüsusi təyinatlı qüvvələr mənsubu yetişib bitmir. Əslində, bir xüsusi təyinatlının yetişməyi üçün fərqi yoxdur. Zabit olsun və ya gizir olsun. Xüsusi təyinatlının yetişməyi 3-4 il çəkir ən azından. Yəni, o kursu bitirəndən sonra kurs bir təməldir, belə deyək. Kurs bir təməldir, kurs insanı seçir, yəni oradakı insan seçilir və xüsusi təyinatlı qüvvələrdə layiq, xidmət eləməyə layiq görülür əslində. Onun yetişməyi artıq, onun xüsusi təyinatlı olmağı artıq xidməti zamanı keçdiyi kurslardan, keçdiyi təlimlərdən, xarici ölkədə getdiyi və orada bitirdiyi kurslarla yetişməyə başlayır. Bu da ən azından dediyim kimi 3 il, 4 il çəkir. Yəni, normal vəziyyətə gəlmək üçün. Mən də artıq xüsusi təyinatlı qüvvələr kursuna xidmətimə başlayandan sonra bir çox ölkədə kurs keçdim. 2008-ci ildə İsveçrədə xizək kursu, şiddətli soyuqlarda müharibə kursu və qar tarlarının, elə bir ki, qar tarlarına qarşı fəaliyyətlərin icra olunması kursunu bitirdim. 2008-ci ildən sonra təbii ki, xüsusi təyinatlı qüvvələrdə təlimlərə qatılırdıq biz. Dağcılıq təlimlərinə, ondan sonra amfibiya təlimlərinə, antiterror təlimlərinə, dağ təlimlərinə dediyim kimi. Yəni, müxtəlif yaşayış məntəqələri kursları keçirdik. Yəni, bir çox kursları keçərək, artıq kurslarda verilən bilik, savad və təcrübəni keçərək xüsusi təyinatlı yavaş-yavaş yetişir. Sonra 2011-ci ildə yenə Sloveniyada şiddətli soyuqlarda müharibə kursu, xizək kursu, şiddətli soyuqlarda həyatda qala bilmə kursunu keçdim, bitirdim. Pakistan İslam Respublikasında antiterror kursunu bitirdim. Ondan sonra mühüm şəxsin qoruma kursunu bitirdim. Sonra təzdən ölkəmizə qayıtdım. 2011-ci ildə təkrar Türkiyə Respublikasında yenə qoruma kursunu bitirdim, mühüm şəxsin qoruması kursu. Orada onların həm xüsusi təyinatlarından qatılmışdı. Demək olar ki, hamısı bizdən 2 nəfər, biz, mən və mənim digər yoldaşım İsrafilov Rafael, yəni onunla bir yerdə qatılmışdıq. İkinciliklə bitirdim. Yəni, dediyim kimi, kursun çətin olmasına baxmayaraq, Türkiyənin özündən xüsusi təyinatlı qüvvələrinin kursundan bir çox zabit qatıldığına, zabit və gizir qatılmasına baxmayaraq 90 nəfər səfirəmirəmizə kursa adam qatılmışdı. İkinciliklə bitirdim həmən kursu və hədiyə ilə təltif olundum. Keçdiyim kurslar bunlar idi. Düzdür, başqa da kurslar var, amma ümumi əsas kurslar yəni bunlar idi. Xidmətimə davam elətdirirdim xüsusi təyinatlı qüvvələrdə. Sonra qrup komandiri vəzifəsinə yüksəldim. Qrup komandiri vəzifəsində də uzun müddət xidmət elədim. Sonra qrup komandirinin artıq demək olar ki, bu dediyim kimi uzun müddət qrup komandiri vəzifəsindən sonra növbəti vəzifəyə tabur komandirinin mavini vəzifəsinə yüksəldim. Orada da artıq 3 ilə yaxın xidmət elədim. Və ondan sonraki vəzifəm isə artıq 2019-cu ildən etibarən
tabur komandiri vəzifəsinə yüksəldim və tabur komandiri kimi xidmətimə davam elətdirdim. Yəni, ta ki müharibəyə qədər və yaralanana qədər həmən vəzifədə, yəni tabur komandiri, xüsusi təyinatlı qüvvələrdə tabur komandiri kimi xidmətimə davam elətdirdim. Düzdür, xidmətim zamanı hər bir vəzifənin öz çətinliyi var əlbəttə ki, şəxsiyyətlə işləyirsən, həmən şəxsiyyət artıq sıravı bir əskər deyil, şəxsiyyət rütbəli şəxsiyyətdir, yaşları bəzilərinin belə deyək, 20 yaşdan, yaş kateqoriyası 20 yaşdan ta ki 35-40 yaşa qədər tabeliyində olan şəxslər var, ailəli şəxs var, subay şəxs var. Yəni o insanlarla artıq həm xidmət gözəldir, həm xidmət çətindir. Niyə? Çünki sən onlar üçün komandirsən. Komandir sözdə komandir olmaq təbii ki asandır, amma əsl komandir olmaq, onlar üçün komandir olmaq, onlar üçün lider olmaq çətindir. Onlar səni bir böyük kimi görürlər, böyük bir qardaş kimi də görürlər. Hətta belə deyək, çox biraz da dərinə getsək, səni bir ata kimi görürlər bəzən. Çünki onlara həm sən yol göstərirsən, yəni əmir verib, əmri icra elətdirməkdən başqa sən onlara yol göstərirsən, sən onlara daim qoruyursan, sən onları pis vəziyyətlərdən, pis şəraitdən qorumalısan, yəni komandirlik budur. Yoxsa əmir verib, əmri icra elətdirmək təbii ki, nə qədər də çətin olsa, amma əsl komandir olmaq, əsl tabeliyində olan şəxs üçün hansı vəzifədə olursa olsun istəyir, qrup komandiri mavini istəyir, qrup komandiri istəyir, tabur komandiri kimi onlar üçün bir lider olmaq çətindir. Sən daim qabaqda olmalısın bir komandir kimi. Çünki sənin şəxsiyyətin birinci növbədə sənə baxır. Sənə baxıb sənə görə hərəkət eləyir. Əgər sən güclü komandirsənsə, əgər sən onları qabağa aparırsansa, onlar daim sənin yanında olacaqlar. Arxanda yox, yanında. Yəni, belə deyək. O şəxsiyyətin sənin arxanda olmalı deyil. Onlar sənin yanında olmalıdır. Sən də onların arxasında yox, onların yanında olmalısın. Yəni, əsl, belə deyək, qrup, əsl tabur bu deməkdir. Yəni, komandir və şəxsi heyəti yan-bayan durandadır. Yəni, divar kimi möhkəm yan-bayan olmaqdır. Yəni, əsl komandirlik budur. Dediyim kimi, yəni, hər bir vəzifənin öz çətinliyi var idi, təlimlərimiz var idi, təlimlərimizdə bir çətinliklər çəkirdik, amma o çətinlikləri bərabər üstəsindən gəlirdik, çünki biz bir kollektiv idik, yəni bir ailə idik. Mən öz şəxsiyyətimi və şəxsiyyətim məni öz ailəsindən daha çox görürdü. Yəni, bəlkə də mən ailə quranda yoldaşım bəlkə də bilmirdi kimdən ailə qurur. Yəni, bilir də təbii ki, hərbiçi olduğumu, zabit olduğumu bilirdi, amma bu qədər çətin bir ailə həyatı çəkəcəyini mən inanmıram ki, o hiss eləyirdi və bilirdi. Çünki biz öz ailəmizi, necə deyim, çox az görürdük. Yəni, onlarla bərabər çox az olurduq. Təlim olsun, tapşırıq olsun və gündəli həyat. Biz demək olar ki, səhərdən axşama kimi işləydik. Gecə ancaq demək olar ki, evə yatmağa gəlirdik. Mən belə deyək, övladlarımı ancaq onları yatanda görürdüm, demək olar ki. Yəni, mən evə gələndə onları yatırdı, mən evdən çıxanda onlar da yenə də davam edirdi yatmağa. Onlar çox nadir vaxtlarda, demək olar ki, məni görürdülər. Hətta biz əməliyyatlara, tapşırıqlara gedəndə belə onları yatırdılar, biz gəlirdik. Heç onları mən qıymırdım durquzmağa. Bir çox əməliyyat olurdu ki, hansı ki, bir yoldaşım bəlkə də bilirdi mən hara gedirəm. Evdən çıxanda onları yatırdı, yəni övladlarım onları öpüb evdən çıxırdım. Qayıdıb qayıtmayacağını təbii ki bilmirdin, yəni onu bir tək Allah Taala bilir. Amma qayıtmaq ümidi ilə əlbəttə ki çıxırdıq. Çünki bizim işimiz xüsusi təyinatlının işi ölmək deyil, öldürməkdir. Yəni bir xüsusi təyinatlı yetişir öldürmək üçün. Yəni o ölüm maşınıdır, belə deyək, ölüm mələyidir, necə adlandırırlar bəziləri bizi. Çünki biz bu qədər çətinliklər yetişirdik, illər çəkirdi, aylar çəkirdi. Dövlətimiz bu qədər həm vəsait xərcləyir, həm vaxt gedir. Yəni, o ölmək üçün getmir əslində, xüsusi təyinatlı öldürmək üçün gedir. Çünki biz ordunun, necə deyim, bel sütunuyuq. O tək ordunun yox, ölkənin, yəni xüsusi təyinatlı qüvvələr bizim ölkəmizin, ordumuzun bel sütunudur. Çünki
əskər belə, yəni qıraqdan baxan əskər belə, xüsusi təyinatlıya baxanda və onu görəndə, belə deyim, özünü arxain olur, həvəslənir. Yəni onun o gözündəki o ışığı, yəni biz görürdük, biz cəbhə xəttinə gedəndə müxtəlif o bizim postlara gedəndə, oradakı əskərlər bizi görəndə, biz o əskərin gözündəki o ışığı görürdük. Onlar bizi görəndə, necə deyim, elə bir ki, o həmən əskər, 18 yaşındakı əskər gələndə ki, görəndə ki, xüsusi təyinatlar gəlib, o həmən əskər şirə dönürdü. Yəni, həqiqətən də sanki bir şir idi, sanki biz gəldi, bitdi də, vəsə. Yəni, iş, necə deyim, başlayacaq və bitəcək. Yəni, o əskərdə, o gözündə biz onu görürdük. Düşmən dinç durmurdu. Bizim yaşayış məntəqələri, yəni cəbhə xəttinə yaşayış məntəqələri dayanmadan atəş altına tuturdu. Orada işləyən hansı ki kəndliləri yəni işləməyə qoymurdu. Orada əkin sahələrini atəş altına tuturdu. Orada işləyən texnikaları atəş altına tuturdu. Yəni düşmən daim belə deyək, atəş kəsi pozmağa çalışırdı. Diversiya törədirdi. O həmin diversiyalarında qarşısını biz almağa çalışırdıq. Təbii ki, xüsusi təyinatlı qüvvələrin həmin diversiya əməliyyatlarının qarşısını almaqda böyük rol olurdu. Onlardan biri də hamının bildiyi kimi də ən belə deyək, o zaman ən böyük diversiyalardan biri də 2014-cü ildə baş verdi, avqust, iyul ayının axırı və avqust ayında. Hansı ki, onların bir kəşf edirsə, kəşfiyyat qrupu bizim ön xəttdə işləyən hərbi texnikaya, belə deyək, atəş altına tutdular, pusquya saldılar. Orada bizim şəhidlərimiz, yəni əskərlərimiz şəhid oldu. Düşmən erməni işğalçı qüvvələri bir həftə bundan əvvəl qorxarcasına, namərcəsinə gecə vaxtı bizim mövqelərimizə hücum etmiş. Biz itki vermişik, əskərlərimiz şəhid olmuşdur. Və həmən diversiya əməliyyatının elə bir ki, ona cavab olaraq və o həmən diversiya əməliyyatlarının qarşısını almaq üçün mən qrupumla birlikdə, yəni mənə bir tapşırıq gəldi bizim komandanlıq tərəfindən və biz qrupumuzla bir yerdə diversiyanın qarşısını almaq üçün ön xəttdə hərəkət elədik. Avqust ayında. Deməli, ön xəttə çatdıqda hələ də müxtəlif bölgələrdə biz eşidirdik. Atəş altına tutmağa çalışırdı bizim postları düşmən. Avqust ayının birindən ikisinə keçən gecə idi. Biz ön xəttə yaxın qrupumuzla tərtibləndik, kəşfiyyatını apardıq. Həmən elə bir ki, postdan bizə atəş açılmışdı. Yəni, həmən o postdan, necə deyim, o şəhidlər, o əskərlər şəhid olmuşdu və həmən postu müşahidə altına tutmağa çalışdıq. Müşahidəsini apardıq gündüz və gecə və dediyim kimi, planlarımızı artıq bitirmişdik, hər bir şeyi planlamışdıq. O aktiv, belə deyək, əməliyyata başladıq. Əlbəttə ki, bizim postumuzda tərtibləndik. Bizim postumuzdan müşahidə apardıq və axşam saat 8-dən etibarən qaranlıq düşdükdən sonra ön xəttin, yəni minalı sahənin açılması, ön xəttin açılması və hərəkətinə başladıq. Əslində, həmən gecə çox sakit bir gecə idi. Sadəcə düşmənin itlərinin bir səsi gəlirdi ön xəttdə, amma belə dəhşət bir səssizlik var idi ön xəttdə, həm düşmən tərəfdən, həm biz tərəfdən.